Laçın Abadlıq Açıq Səhmlər Cəmiyyətinin direktoru müavini Elnur Abdullayev bölgə müxbirinə müsahibəsində bildirib ki, Laçın rayonu Zerti kəndi ərazisində fəaliyyətə başlayan mebel fabriki iki hissədən ibarətdir və hər biri 2400 kvadrat metr olan binada istehsalat üçün bütün şərait mövcuddur. Fabrika tamamilə son texnologiyalara, ən müasir standartlara cavab verən son texnologiya avadanlıqlarla təchiz edilmişdir. Onu da qeyd edim ki, texnologiya avadanlıqlarının hər biri Türkiyə istehsalıdır. Fabrikada hal-hazırda 54 nəfər işçi həyəti fəaliyyət göstərir. Onlardan 42-si tamamilə Laçın sakinləridir. İşin həcmindən asılı olaraq gələcəkdə işçi həyətinin artımı da nəzərdə tutulur. Bunun üçün də hətta dizayner və s. iş kadr hazırlığı üçün fabrikin özünün daxili resursları hesablarına kurslar da təşkil olunubdur. Fabrik sifarişindən asılı olaraq bütün növ mebelləri istehsal etməklə yanaşı həm də interyer dekor işlərini də yerinə yetirmək qabiliyyətinə malikdir. Malik Qəhrəmanov da hazırda mebel fabrikində çalışan Laçın sakinlərindən biridir. O deyir ki, uzun illər həsrətində olduğumuz Laçına qovuşmaqla bərabər burada çalışmaq qürur verici hissdir. Bu əvəz olunmaz arzudur bu. Əvəz olunmaz arzudur bu Laçında işləmək, Laçında yerə məşğulaşmaq. Biraz uzun illərdir biz bu həsrət yaşayırdıq. Adi bir televizorda bir dağlıq rayonları görəndə biz daxilə o qədər qurusu keçir, o qədər sıxılırdı ki, şükürlər olsun bu günə ki biz gəlib öz gözümüzlə Laçın dağlarını görürük, bulaqlarını görürük. Məhlul Cəfərov da Laçın sakinidir. Yurt həsrəti ilə yaşayıb uzun illər, amma indi özünü ən ali arzusuna çatmış olaraq hiss edir. 31 ildən sonra biz gəldik öz vətənimizə, öz elimizə, obamıza, yəni öz evimizə. Yəni burada da ki, çox fəxr edirik ki, Laçınlılarla bir yerdə bu böyük mebel fabrikində işləyirik, çalışırıq. Elvin Qudratov, Aydın Yavərzadə, bu gün informasiya proqramı üçün.